Ermənistanın baş naziri Nikol Paşinyanın son açıqlamalarından sonra Qarabağda separatçı terrorçu rejimin qalıqları çətin vəziyyətə düşüb. Separatçıların qondarma dırnaqarası başçısı Aray Kartunyan Paşinyanla görüşmək üçün İrəvana gəlir. Ermənistan mediasının məlumatına görə aprelin 18-də İrəvanda Paşinyanla görüşəcək Aray Kartunyan son prosesləri müzakirə edəcək. Artunyan Paşinyanı dırnaqarası artsaxı məhv etmək qərarından çəkindirməyə çalışacaq deyə Hayeli.am saytı yazır. Hazırda Aray Kartunyan özünü xilas etmək haqda düşünür. Çünki Azərbaycan tərəfi Qarabağdakı erməni vətəndaşlarına təhlükəsizlik və hüquqi təminat verir. Ermənistan tərəfi bu təminatla razıdır. Bu proses Xankəndindəki separatizmin neytrallaşdırılması deməkdir. Artunyanı narahat edən də erməni hali yox, özünün taleyidir. Paşinyan aprelin 19-da Moskvaya səfər edəcək və Rusiya prezidenti Vladimir Putinlə görüşəcək. Paşinyanın Moskva səfərindən öncə Artunyanın İrəvana gəlmək planında separatçıların özlərinin xilas edilməsinin yollarını axtardığından xəbər verir. Erməni mənbələr Artunyan və separatçı rejimin dırnaqarası rəhbərliyində təmsil olunan digərlərinin Xankəndindən qaçmaq planını da alternativ variant kimi düşündüklərini yazır.